Kherson vilayetinin Çernobayevka şehrinde Rus ordusu dinç əhalini ateşə tutub. Bu barədə yerli sakinlər məlumat verib. Belə ki, Ruslar kənd dükkanını qarət edib və spirtli içki oğurluyublar. Sərxoş vəziyyətdə olan əskərlər insanların evlərinə ateş açıb. Yerli sakinlərin sözlərinə görə onlarla mübahisə edən şəxslər güllələnib. Ölənlərin sayı dəqiq məlum deyil. İnsanlar qorxub və hazırda zirzəmilərdə gizlənirlər.